dinleyicilerim, size Zabrak'ın en güzel yerinde 1.7 sotun içinde yerleşen 3 otaklı bir güzel mənzili size təqdim edirəm canlarım. Ev qoşa daşla inşa olunub, tikinti zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Gördüyünüz gibi çok güzel rəngi de əla olubdu, yaraşıqlı evdir. İndi isə evimizin içərisində sizi tanış edeyim. Bu dəhliz. Bu mətbəx. Əzizlərim, ev qeyd etdiyim kimi 4 otaqdan ibarətdir. Bu bir yataq otağı. Yataq otağı. Bu sanuzel, hamam aksesuarları hamısı qoyulub. Bu yenə bir dənə yataq otağı. İmumi qeyd etdiyim kimi 4 otaqdan ibarətdir əzizlərim. Bu da yenə bir yataq otağı. Kim istəsə, hansını istəsə, sağdakı, soldakı zal edə bilər. Qiyməti 65 min manatdır. Çox gözəl edir, səhərdə fıçak. Kim asılı xeyir versin.